Sahil müəllim, sizin yaşınızı təbrik edirəm, sizə uzun ömrünüzdən sağlayıram, balalarınızdan, ailələrinizdən. Mən bu ağsaqqal çay kimi Nəlbəkçi, sizə can sağlığı arzulayıram. Gəl Nəlbəkiyə şahlar, bir də təbrik edirəm sizi, ürəkdən, kollektiv adından. Sən eşqə, soçaq da bir hazra hepi cahe, soçaq da bir hazra hepi cahe. Əzizim Zaur, bugün mənə dedilər ki, sənin 50 yaşın tamam olur, təbrik edirəm səni. Düzü yarım əsr yaşamışsan, heç vermək olmaz, amma təbii ki, zarafat edirəm. Sənə uzun ömür, can sağlığı arzulayıram. Həmişə işlərində müvəffəqiyyətlər, möhkəm ol. Sən hələ bizə set qrupa lazımsan. Biraz da pozitivliyini artır. İnşallah hər şey yaxşı olacaq. Biz hamımız səni istəyirik, hamımız səni çox istəyir. Başqa məsələlərdəki cari məsələləri, iş məsələlərini də burada danışmıram, onu üz-üzə danışarıq. Sənə ən xoş uğurlar, güman edirəm ki, bu sürpriz sən bəyənəcəksən. Bir daha səni təbrik edirəm, birlikdə neçə illər işləməyə arzulayıram. Uğurlar. Zahar, sənin ad günü münasibətində təbrik edirəm. Eşitdim ad günündə, çox sevindim. Allahdan arzu edirəm ki, uzun ömür, can sağlığı, ailə xoşbəxtliyi, işində uğurlar olsun həmişə. Yaşın çox olmağına baxmayın, Nizami gənclərin də yaşı çox olur, sən də neyli yaşıdır. Onu indiyə kimi yad edinlər, biz də səni həmişə yad edəcəyik. Hamdım dərən dindirəcək, məri hamdur də bəri ham. Zahar müəllim, поздравляю вас с днём рождения, с наступающим. Желаю вам всего хорошего, удачи в новом году, чтобы все ваши желания исполнились. Я в этом коллективе, можно сказать, 3 дня. Дай Бог, мы сработаемся, и все будет хорошо. Дальше нас ждут новые проекты, новые работы. Удачи нам, вам. И главное, чтобы все было у вас хорошо и замечательно. Зал Мэллим, сізі доғым дейін аспектіне тәбір шерейлем. Сізі хаятта чан шағалығы, хошбәтчілік, бол-бол ұғырлар, нәсіп ілесін Аллах табы. Zahar müəllim, sizi təbrik edirəm. O gün sizin 100 yaşınızı keçirdəsiniz. Ailənizlə bir yerdə, balalarınızla. Sizə uzun ömür, can sağlığı arzulayıram. Siz gözəl müdürsünüz, həm də yaxşı insansınız. Zahar müəllim, sizi təbrik edirəm. Allah sizi can sağlığı, uzun ömür versin. İnşallah sizə belə illərə çıxasınız. Allah sizi ailənizin başının üstündə əksik eləməsin. Bir də təbrik edirəm, öpürəm səni. Zahar müəllim, ad günümüzü təbrik edirəm. Can sağlığı, uzun ömür, arzularımız arzu olaraq qalmasın. Biz də öz növbəmizdə Zahar müəllim ürəkdən təbrik edirik. Allah da Allah ona sağlam, bərəkətli ömür nəsib eləsin. 5, 4, 3, 2, 1. Happy birthday!